Vətən müharibəsində qələbə münasibəti ilə orden və medallar təsis edilib. Bununla bağlı prezident Vətən müharibəsində qələbə münasibəti ilə Azərbaycan Respublikasının orden və medallarının təsis edilməsi ilə əlaqədar qanunun qəbulu haqqında fərman imzalayıb. Milli Məclisin Hüquq siyasəti və Dövlət quruculuğu komitəsinin üzvü Millət vəkili Vüqar İskəndərov bildirdi ki, bu onlar üçün stimullaşdırıcı rol oynayacaq. Yeni təsis edilən Zəfər ordeni strateji ərazilərin, yaşayış məntəqələrinin, rayon və ya şəhərlərin düşmən işğalından azad olunmasında xidmət göstərən şəhət sərə veriləcək. Bu orden hərbi hissə komandirləri, onlardan yuxarı rəhbər heyəti, ha belə əlazi bütövlüyümüzün təmin edilməsi sahəsində xüsusi xidmətlərə görə digər şəxslər də təltif olunacaqlar. Zəfər ordeni statusuna görə Heydər Əliyev ordenindən sonra taxılır. Qaraqoq ordeni düşmənin canlı qüvvəsini və döyüş texnikasını məhv edən, igidlik və mərdlik nümunəsi göstərən hərbi qulluqçulara təqdim ediləcək. Zəfər ordenindən sonra taxılan Qaraqoq ordeni 900 əyyarlıq qızıldan hazırlanacaq. Bir sıra medallar haqqında əsasnamə də təsdiq edilib. İşğal edilən ərazilərin azad olunmasında müstəqil və ya digər qoşun növləri ilə birlikdə xüsusi əhəmiyyətli ərazilərin tutulması üzrə döyüş tapşırıqlarını uğurla yerinə yetirən havada və yerdə düşmənin bu qruplaşmalarını və texnikasını məhv etməkdə fərqlənən hərbi qulluqçular cəsur döyüşçü medalı ilə təltif ediləcək. Vətən müharibəsi qəhrəmanı medalı bu adda layiq görülən şəxslərə veriləcək. Vətən müharibəsi iştirakçısı medalı ilə işğal olunan ərazilərin azad olunması uğrunda iştirak edən, aparılan döyüşə məhəllətlərinə töhfə verən Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları və mülki şəxsləri təltif ediləcək. İşğal edilən ərazilərin azad olunması və dövlət sərhəddinin mühafizəsində arxa cəfədəki döyüşlərdə fərqlənən Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluq çiləri və mülki şəxsləri, həmçinin mərkəzi və yerli icra hakimiyyəti orqanlarının əməkdaşları vətən müharibəsində arxa cəfədə xidmətə görə medalına layiq görüləcək. Vətən müharibəsi qəhrəmanı prezidentin öz təşəbbüsü ilə Müdafiə və Daxili işlə, nazir İşlər Nazirliyinin, Dövlət Səhiyyə Xidməti Təhsil xarici şəxsiyyət xidməti tərəfindən irəli sürülmüş vəsaitlərə görə veriləcəkdir. Şuşanın azad olunmasına görə medalı döyüşlərdə uğurla iştirak edən, Kəlbəcərin azad olunmasına görə medalı Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda döyüşən, Laçının azad olunmasına görə, medalı isə rayonun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarında iştirak edən şəxslərə veriləcək. Suqovuşanın azad olunmasına görə medalı isə Suqovuşan kəndinin işğaldan azad edilməsi uğrunda gedən döyüş əməliyyatlarında iştirak edən hərbiçilərə veriləcək.